Salam, hər vaxtınız xeyir dəyərli müştərimiz. Masazırda Qurtuluş Yaşayış Kompleksində, şəhərcinin tam mərkəzində, məktəblə ara məsafəsi 50 metr, tam məktəbin yanında, 2 otaqlı, 72500 manat. Qonaq otağımız. Qonaq otağından görüntüsü, həyət evlərin göstər qarşısında bina yoxdur. Dəyərli müştərimiz. Həyət evlərinə baxır. Yeni təmirdən çıxıb, açıq rənglərdən istifadə olub. Mənzilimizin balkonu var. İndi isə keçirik yataq otağına. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 51 kvadrat metr. Start qiymətimiz 72500 manat. Balkonumuzu da göstər. Şəhərcikdən məktəb, bağça fəaliyyət göstərir. Mənzilimizin koridoru, mətbəx, sanitar qovşaq, yer mərmərdə alt istipolla təchiz olunub. Bu mətbəximiz, giriş qapımız dəyişdirilib, seyf qapı qoyulub. Mənzilimizin qazımız sayğacları da quraşdırılıb. Bir dənə qazın sayğaclarını göstər zəhmət olmasa. Hə, qazımızın sayğacları da quraşdırılıb. Yaxın vaxtda qazımız da veriləcək. Kombi sistemimiz hal-hazırda işlə vəziyyətindədir. Bir dənə sanitar qovşağını da göstər. Bu da sanitar qovşağımız. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.